Milli Elmlər Akademiyası Hüquq və İnsan Hakları İnstitutunda Elm Gününə həsr olunan Hüquq Elminin Müasir Tədqiqat İstiqamətləri mövzusunda elmi seminar keçirilib. Seminarın İnstitutun direktoru, Hüquq Elmləri doktoru Professor Aytən Mustafazadə açaraq, dünyanın sürətlə inkişaf etməsi nəticəsində yeni elmi istiqamətlərin ortaya çıxdığını söyləyib. Son dövrlərdə əhalinin sağlamlığının qorunması, vətəndaşların səhiyyə sahəsində hüquqlarının həyata keçirilməsi, bu sayədə etnik təsəvvürlərin dəyişməsi, orqan və toxumaların transplantasiyası, süni mayalanma və digər bioetik məsələlərin aktuallaşması nəticəsində institutda tibb hüququ kursu hazırlanıb. Müasir dövrdə tibb hüququnun müstəqil sahə kimi formalaşdığını qeyd edən Aytən Mustafazadə bu istiqamətə qanunvericiliyin təkmilləşdirilməsi, həmçinin tədris edilməsinin zəruriliyini vurğulayıb. Alim həmçinin rəhbərlik etdiyi müəssisədə müasir dövrün aktual problemlərindən olan süni intellekt, kiberterror, internet təhlükəsizliyi ilə bağlı tədqiqatların aparıldığını və təkliflərin hazırlanaraq Milli Məclisə təqdim ediləcəyini bildirib. Sonra İnstitutun şöbə müdiri, hüquq elmləri doktoru Ayxan Rüstəmzadənin, müəssisənin aparıcı elmi işçisi, hüquq elmləri doktoru Məhəmməd İmanlının və aparıcı elmi işçisi Nigar Ağakişiyevanın məruzələri dinlənilib. Məruzələrdə pasientlərin hüquqlarının pozulmasına görə mülki və maddi məsuliyyət, sağalmaz xəstələrə tibbi sosial xidmətlərin göstərilməsi, pilotsuz uçan aparatların insanların həyatı üçün təhlükəli olması məsələlərinə toxunulub. Sonda məruzələr ətrafında müzakirələr aparılıb, təkliflər səsləndirilib. Nigar Abbasova, Ramil Əzizov, Vaqif Avzadə, Elm TV.